Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. 24 TASS xəbər verir ki, bu dəfə cəb 29 tədbiri çərçivəsində paytaxtda giriş-çıxış və ictimai nəqliyyatın hərəkətinin necə tənzimlənəcəyi barədə məlumat verilib. Bildirilib ki, Koroğlu stansiyasının ətrafından konkret olaraq piramida adlanan ərazidən 163, 184 və 214 nömrəli marşrut xətləri fəaliyyət göstərəcək. Koroğlu stansiyasına gələn 12 marşrut xətti ulduz istiqamətinə, digərləri isə Qara-Qarayev və başqa istiqamətlərə yönləndiriləcək. Diqqətə çatdırılıb ki, şimal tərəf şəhərə daxil olanların avtovağzal istiqamətinə yönəlmələri tövsiyə olunur. Oradan isə həm metro, həm də 27 marşrut xətti üzrə şəhərə daxil ola bilərlər. Avtomobillə şəhərə gələnlər isə postlardan keçəcəklər. Postlardan biri Bakı-Salyan yolunun 14-cü kilometrliyində Şuxov istiqamətində Mökbatan dairəsində qurulacaq. Əqliyyatın axını kənar dairəvi yola yönləndiriləcək. Qalavə olunub ki, Badamdar girişi Sərbəst, Yasamal və Şamaxınka istiqamətində giriş isə fasilələrlə olacaq.